Rusiya Universitetinin sınavı, özüm Qarabağ müharibə veteraniyam, Qarabağ naziliyim. Özüm döyüş bölgələrində olmuşam. Necə deyirlər, indi öz haqqımda da deyəcəm, mən burada qardaşımın evinə sığınmışam. Öz haqqımda da məlumat verəcəm. Amma qardaşımdır, bazımdır bu binada yaşıyor. Burada sakinlər də var. 112 ailə bu binada, 162 sali binanın sakinləri. İndi görürsünüz də, bir dənə binanın sakinləri qalmayıb. Bura bir Suriyə vəziyyətinə çönübdür. Suriyə evlərinə tərəf çönüb. Baxın, görün, bax. İndi bax, buradakı insanlar yox. Ancaq 5 ev qalıb. 5 evdən uzağa 15 insan yaşayır. Amma vəziyyəti özü görürsünüz ki, nə gündədir. Təmiz insanlar yaşaya-yaşaya burada söküntülər gedir. Bu söküntülər də qanunsuz gedir. Nəyə görə? Çünki insanlar var. Sərəncamda da göstərilib ki, burada insanların təhlükəsizliyini təmin etməklə Fövqəladə Hallar Nazirinin rəyi əsasında olmalıdır. Bu sərəncamda göstərilən bu halları bundan nəzərə almırlar. İnsanlar yaşaya-yaşaya burada söküntü işləri aparırlar. Bu bir qanun pozuntusudur. İkinci, keçək bunun önəmli öncəsinə. 1900 demək iyul ayından bu şirkət bir də gördük ki, Mehdiyev cənabları hələ vəsfədə ikən biz sakinlərə JEK vasitəsilə müraciət elədi. Müraciət edib dedi ki, sizlə görüşmək istəyirəm. Bir 10 sakin bura gəlməlidir. İcra hakimiyyətindən gəlməlidir. Mən görüş keçirmək istəyirəm. Sizin bina pilot layihəsinə düşübdür. Biz də 10 sakin keçdik, sevindik, getdik, oturduq. Mehdiyev cənabları bizi qəbul elədi və bizə bildirdi ki, bu bina söküləcək, dövlət pilotu adı ilə söküləcək, ancaq dövlət pilotu adı ilə salınmağını demədi bu binanı. Dedi ki, biz müraciət eləyəcəyik yuxarı orqanlara, prezidentimizə, müraciət edək, prezident təsdiqləyəndən sonra, ondan sonra burada söküntü işləri gedəcək, bina söküləcək, gözəl bina tikəcək, insanlar da yaxşı yaşayacaq. Bu da bizim prezidentimizin verdiyi sərəncama əsasında apardığı siyasətə uyğundur. Hər yerdə binalar, köhnə binalar, istismar müddəti bitmiş binalar sökülür, yerində təzə binalar tikilir. Bu da biz bunu sevindirdik, sevindirici haldır. Sonra o bizə dedi ki, gedin, sizin inşallah burada söküləcək, siz yaşayacaqsınız. Akazsa bu demək, biz gələndən sonra, demək, sonra biz sərəncama baxanda gördük ki, 23-ü bizi qəbul elədi, 22-sində bu sərəncam verilib. Bu birinci Mehdiyevin yalan danışması. Necə olur, siz prezidentə göndərirsiniz ki, bu biz tarix təsdiqləməlidir, imzasını atmalıdır, ancaq burada sərəncam verilib. Biz burada nəsən qaranlıq hiss elədik. Ondan sonra biz narazımızı bildirdik, gəldik bura, cəmaatla təşkilatlandırdı, cəmaatla fikrimizi böldük ki, qardaşlar, bax, belə bir şey var. İnsanların yarısında narazılıq oldu, elə insanlar oldu ki, sakinlər oldu ki, biz istəmirik köçək, elə insanlar oldu ki, biz köçmək istəyirik. 11 razılıq yox idi belə baxanda. Ondan sonra biz biraz mübarizə apardıq. Dedik ki, ya istəyirsiniz sökülməyini, ya istəmirsiniz. Əksəriyyət dedi ki, biz binanın qalmasını istəyirik, sökülməsini istəmirik. Biz də dedik onda, nümayəndə gəlsin bura, biz də sözümüzü, fikirlərimizi deyək. Şahi müəllim gəldi nümayəndə. Burada bizi icra nümayəndəsi özünü təqdim elədi ki, Şahi müəllim ki, mən Mehdiyevin müaviniyəm. Biz də dedik, qardaş, bu insanlar sökülməsini istəmir binanın. Həm bu bina, həm o bina. Biz istəmirik. Əgər bizim bina sökülməsi bina deyil, qəzalı bina deyil, hansı ki bu sərəncamda qəzalı bina kimi göstərilib, istismar müddəti bitmiş kimi göstərilib Mehdiyevin sərəncamında. Ondan sonra biz istəmirik sökülməni. Dedi, yox, bu olmalıdır, sökülməlidir, bizim prezidentimizin apardığı siyasətin bir kursudur. Dedi, axı, bu qəzalı deyil, axı. Dedi, yox, qəzalıdır. Dedi ki, yaxşı, biz yığıldıq, General Rəhimovun qəbuluna getdik. Biz getdik öyrənək ki, görə bu doğrudan mı qəzalı binadır, yoxsa o bizi qəbul elədi, çox sağ olsun. Dedi ki, siz Rəhimova da dedik, General Rəhimov, sözümüz dedi ki, qardaş, bu necə aqdır ki, siz vermişsiniz Fövqəladə Hallar Nazirliyin aqda, bu aqda əsasən ki, bizim bina qəzalıdır. Dedi, mən adillaşdırarım, hələn bilinmir ki, o aqda nələr yazılıbdır. Zəng elədi Elxan müəllimə, departamentin böyücünə, dedi, sakinlər gələcək, sizlə görüşəcək, siz aqda haqqında məlumat verərsiniz.
Biz getdik, Elxan xanımla görüşdük, çox yaxşı qəbul elədi. Aktı da çıxartdırdıq, baxdıq, gördük ki, bunun şirkətlə imzaladığı müqavilədə də, bizə verdiyi sərəncamda da qəzalı kimi göstərilir. Ancaq Fövqəladə Hallar Nazirinin verdiyi aktda, bu nömrəli aktda qəzalı kimi göstərilmir. Ancaq göstərilir. Temperatur rütubətə meyillidir. Bir də fasadı, görkəmi gözəl olmadığını biz bunu bu adla vermişik. Qəzalı kimi yox. Ancaq burada qəzalı kimi hamısı göstərilir. Sizin etirazınız nəyədir? Bu sakinlər nəyə görə etiraz edirlər bina sökülməyinə? Əsas odur ki, qardaş, bunlar dedi ki, bu qəzalı bina kimi sökülməlidir. Biz də deyirik, əgər qəzalı bina kimi sökülürsə, tamam, insanlar istəmirdi birinci. Dedik ki, onda bizə, qardaş, bizim prezidentimizin sərəncamını ver. Göstərəcək ki, çıxat, demirsiniz dövlət pilot layihəsi adı ilə gedir. Şahı müəllimin özünə dedi, bu dövlət pilot layihəsidir. Dedi ki, prezidentimiz lüboy balaca bir maddə dəyişikliyi eləyəndə, hansısa bir meçidin sökülməsinə, tikilməsinə razı olan prezidentimizin sərəncamı verilir. Bu boyda bina sökülü sərəncam yox. Əgər elədirsə, Şahan mənim dedir ki, biz Nazirlər Kabinetinin 86 sali qərarına əsasən, biz bu binanı oradan qərarına əsasən bu qərara gəlmişik ki, onun qərarı da. Dedim, onda Nazirlər Kabinetinin sərəncamını göstər. Dedim, Nazirlər Kabinetinin sərəncamı yoxdur. Çəkirsən bunu? Çəkmişəm. Ha, yoxdur belə qərar. Dedim, onda axı bu sərəncam bizə lazım. Dedim, Nazirlər Kabinetinin sərəncamı yoxdur, mən onun bir qoluyam. Mən sərəncam vermişəm şirkətə, şirkət də mənim göstərişmə əsasən tikir. Dedim, onda əgər siz dövlət orqanının bir qolu ilə gəlmişsinizsə, bu sakinlər də ona etiraz edirdi. Burada olan indi görmürsünüz, namcı çıxıb. Dedi ki, mən zəmanət vermirəm. Mənim zəmanətim şirkətlə bağladığım müqavilə sizə odur. Dedim, axı belə olmur axı, necə olur, siz ondan şirkətlə müqavilə bağlamışsınızsə, dedim, onda gəlin, bizlə də müqavilə bağlayın, dedi, o olmayacaq. Dedim, onda mənə bu sakinlərə zəmanət ver, dedi, biz vermirik. Biz ancaq şirkətlə bağladığımız müqavilə sizə zəmanətdir. İnsanlar narazılığını bildirdi sakinlər. Sonra biz dedik ki, qardaşım, onda insanlar, daha bilmərəm, hələn öz mövqeyi var, biz bu qədər kvadrat veririk, bu qədər hörmət edirik şirkət. Dedim, o heç, öz yerində, mənə dövlət zəmanəti lazımdır. Əgər burada bir problem yaşayarsa, bina pozulandan sonra, söküləndən sonra, bəs kimdən biz müraciət eləyəcəyik? Kimə müraciət eləyəcəyik ki, bax, qardaş, dövlət kimi dur dalımızda. Dedi, o olmayacaq, mən sizə qarantı verirəm. Dedim, o qarantini verirsən, sən mənə yazılı suratda o qarantini verir də. Şifayı istəmirəm, dedi, verə bilmərəm. Dedim, mən də bir sakin kimi, başqaları, dedi, onca ələ elətsə, zəmanət vermirsən, sən qarantili olmayan yerdə bina, mən şey istəmirəm. Mənə pulunu ver. Ver mənə pulunu ki, mən gedim başqa yerdən ev alım. Şirkət də dedi ki, mənim dövlət sığortam yoxdur, mən söküntü şirkətiyəm, mənim də pulum yoxdur sənə verməyə. Prezident də bilirsiniz ki, deyib ki, qardaş, burada hansı şirkət girirsə, bu evi tikməlidir. Əgər sənin doğrudan da pulun yoxdursa şirkət kimi, onda sən burada nə gəzirsən? Bəs bu ilə bağlı hara müraciət eləmişsiniz? Bir dəqiqə. Ondan sonra biz dedik, yaxşı, pul vermirsən, onda bizə bina ver, biz gedək bir binada yerləşək, istədiyimiz yerdə. Dedi, mənim burada, buralıqda, Yasamal bölgəsində mənim binam yoxdur, Minəkçilərdədir, Əhmətlidədir, orada biz onlar razılaşmaq. Ona bundan alaqada biz prezident aparatına müraciət elədik dəfələrlə, Mervan xanıma müraciət elədik. Ancaq oradan göndərdilər ki, yoluna qoyun, insanlarla razılaşın. Sonra biz işıqlandırdıq, presanı çağırdı bura. Başlayın, presa da gəldi, APTV gəldi, Xəzər gəldi, lider gəldi. Bizim dediklərimizi işıqlandırmadı. Ancaq 24 kanalı biraz işıqlandırdı, o biri dövlət monopoliyasında olan TV-lər heç bir şey, ancaq şirkətin xeyrinə işıqlandırdı. Yuxarını da qınamıram, Mervan xanım da bu işi bilmir, prezidentimiz də burada gedən bir abıçıqdan xəbəri yoxdur, çünki düzgün işıqlandırmırlar. Kimə deyəsən dərdi? Buradan kimə müraciət edirsiniz kanalımız vasitəsilə, sizə kömək olsunlar, sizin müraciətinizə baxsınlar. Nə barədə? Yəni tikintinin təhlükəsizliyinin təmin olması var. Təhlükəsizliyinin təmin olması var. Fövqəladə Hallar Nazirliyinə müraciət elədi. Fövqəladə Hallar Nazirliyi dedi ki, yox, burada bu sərəncamda da var ki, ancaq burada söküntü işləri, icra başçısı Səməd müəllim dedi ki, burada ta insanlar son ana qədər çıxmayınca burada söküntü işi aparılmayacaq. Bunu Fövqəladə Hallarda Nazirliyi dedi. Sərəncamda da bu özünün əksini tapıb. Hanı?
45 ev var, 15 sakin var, binanın gününə bax. Hələn, bax, insanlar yaşayır burada. Taxtalar aşağı gəlir hamısı. Dünənlərdə bu sərancamda ola ola, dünən saat 11-in yarısında axşam kran gətiriblər, insanlar evdə dincələn vaxtı, sən kranla traktoru qaldır yuxarı qoy. Deyir, qardaş, biz o vaxtı Fövqəladə Hallar Nazirliyinə o dəqiqə zəng elədik, telefon əlaqəsi saxladı, 102-yə zəng elədik, çox sağ olsunlar, polislərimiz gəldi. Dedilər ki, biz ancaq cinayət işinə baxırıq, ölüm işinə baxırıq, bizim işimiz deyil. Fövqəladə Hallar Nazirliyinə 112-yə xəbər eləyən kimi o dəqiqə Səməd müəllimə gecə ilə telefon açdılar, söküntünü dedilər, durdurun, söküntü getməyəcək. Ta buradan sakinlər çana qədər. Bax bu, indi də bax traktor yuxarıda, biz də çağımışıq bu prezanı işıqlandırırıq ki, burada söküntü getməsin. Necə ola bilər? İnsanlar yaşayır, sən yuxarıda traktor işlə. Harada görünüb belə şey? Bizim prezidentin də, yenə deyirəm, nəyə əsasən?